Hesabat yığıncağında bildirilib ki, 2015-ci ildə dövlət vəsaiti və digər mənbələr hesabından sosial infrastruktur layihələri icra edilir. Müddət ərzində Diyalı kəndində velosiped zavodunun, Keyvəndi kəndində 1500 başlıq heyvandarlıq təsərrüfatının, şəhər ərazisində Yaşıl Marketin və Kənd Təsərrüfatı Nazirliyinin yeni şöbəsinin inzibati binasının, Mirzə Fətəli Axundov küçəsində 2-9 mərtəbəli yaşayış binasının tikintisi davam etdirilib. Təbriz küçəsində 5 qrupluq uşaq bağçası, 3 saylı məktəb liseydə yenidən qurma işləri aparılıb. 13 küçəyə 3 yaşayış məhəlləsinə asfalt çəkilib. Aqrar sektorunun inkişafına da diqqət yetirilib. Bu ilin 9 aya ərzində rayon kənd təsərrüfatında ümumi məhsul istehsalı 75 milyon 944 min manat təşkil edib. Bu, əvvəlki ilin eyni dövrü ilə müqayisədə 12 milyon 460 min manat artım deməkdir. Rayon tarixində rekord səviyyədə 103 282 ton taxıl istehsal olunub. 2015-ci il məhsulu üçün səpilmiş 28 919 hektar dənli və dənli paxlalı bitkilərdən 104 894 ton taxıl istehsal olunub. Dəmiyyə şəraitdə hər hektardan 36,3 sentiner məhsul alınıb ki, bu da yüksək göstərici sayılır. Rayon iqtisadiyyatının ən gəlirli sahələrindən olan üzüm və meyvə bağlarında intensiv becərmə işləri davam etdirilir. Hesabat yığıncağında görülən işlər qiymətləndirilib və eləcə də qarşıda duran vəzifələr müəyyənləşib. Gülgəz Mustafayeva, Səadət Rəhimova, İsmayıllı.